Bakü'ye seyahat eden AVE reisler ve ümumilikde AVE şirketlerin sayı artır. Bu da sevindirici haber de elbette. Baxmayaraq ki pandemiya dövrü de, ama statistik göstericilerde müsbət dinamikanın olması bu reislerin daha da intensif olmasına, daha çok olmasına, artmasına getirip çıxardır. Mesela bundan ibaret ki, istər Avro 2020 yarışları olsun, istər yay mövsümü olsun, müəyyən qayda ve şartlar çerçevesinde əcnəbi turistler ülkemize səfərə gəlirlər. Hal-hazırda 20 aviyaşirkət Bakıya reislər həyata keçirir. Nəzər yetirsək, pandemiya dövründə, pandemiyaya qədər 30 aviyaşirkəti idisə, indi 20 şirkəti. Bu da pis göstəricidir en azından bu pandemiya dövrünü nəzərə alaraq. Gələcəkdə bu işdə də müəyyən irəliləyişlərin olacağını güman etmək olar, amma gəlin bir baxaq görək. Həm bura gəlmək üçün, həm xaricə getmək üçün qiymət bazarında mövcud durum nədən ibarət? Bakıya sərnişin reisləri həyata keçirən aviyaşirkətlərin sayı artır. Artıq ölkəmizdə pandemiya səbəbindən dayandırılmış beynəlxalq hava əlaqələri mərhələli şəkildə bərpa edilir. Heydər Əliyev Beynəlxalq Hava Limanının məlumatına görə, hazırda uçuşlar həyata keçirən aviyaşirkətlərin sayı 20-yə çatıb. Pandemiyadan əvvəlsə ölkəmizə 30-dan çox aviyaşirkət uçuş həyata keçirirdi. İstiqamətlərin ümumi sayı 60-dan çox idi. Mütəxəssislər aviyareislərin yenidən artmasını epidemioloji vəziyyətin yaxşılaşması ilə əlaqələndirir. Lakin yoluxma dinamikası gündəlik dəyişdiyinə görə əvvəlcədən proqnoz vermək çətindir. Amma aviareislərin sayını artırmaq üçün müəyyən addımlar atılmalıdır. Böhrandan sonra turizmi yenidən dirçətmək üçün bütün turizm qurumları əl-ələ verib bu məsələdə birgə konsepsiya işləyib hazırlamalıdır. Bu aviareislərin sayının artırılmasında təbii ki, eyni zamanda qiymət siyasətində də diqqət yetirmək lazımdır. Qiymət məsələsində də mütləq burada xarici şirkətlərin də iştirakı mütləq vacibdir. Müxtəlif aviareislərin, xarici ölkələrin aviareislərin Azərbaycanda fəaliyyətinə yaşıl işıq yandırılmalıdır ki, qiymət siyasətində balans yaransın. İri aviyaşirkətlərlə yanaşı, aşağı büdcəli aviyaşirkətlər də ölkəyə uçuşlarını bərpa edir və ya uçuş icra etməyə hazırlaşır. Ümumilikdə hazırda 37 istiqamət üzrə uçuş həyata keçirilir. Milli aviyadaşıyıcı olan Azal 9 istiqamətdə reisləri yerinə yetirir ki, bu da ümumi sayın təxminən 24% deməkdir. Hazırda sərnişin tələbatının daha çox olduğu istiqamətlər Rusiya və Türkiyədir. Rusiyanın 19, Türkiyənin isə 7 şəhərinə uçuşlar təşkil olunur. Vaksinləşmə dövrünü və pandemiyanın sonunu gözləməliyik və eyni zamanda hazırlıqları görməliyik. Yeni bazarlar qurmalıyıq Azərbaycana turist gətirmək üçün. Nəinki paytaxt beynəlxalq Heydər Əliyev beynəlxalq hava limanına, eyni zamanda Gəncə, Lənkəran, bu kimi bizim beynəlxalq hava limanlarımız var. Eyni zamanda işğaldan azad olunan bölgələrdə, Füzulidə, Zəngilanda bilirsiniz, indi yeni hava limanları tikilir. Bu yaxın aylarda istifadəsi nəzərdə tutulub. Həmin bölgələrə xaricdən birbaşa uçuşların təşkil olunması, bu da təbii ki turist mübadiləsini təmin edəcək. Pandemiyadan əvvəl Azərbaycanın hava limanlarında illik sərnişin axını təxminən 5 milyon nəfər təşkil edirdi. Heydər Əliyev Beynəlxalq Aeroportu bir neçə dəfə MDB-nin ən yaxşı hava limanı adına layiq görülüb. 2021-ci ildə isə Skytrax Audit şirkəti hava limanını COVID-19 pandemiyası dövründə epidemioloji təhlükəsizlik üzrə ən yüksək 5 ulduz reytingi ilə təltif edib. Çinarə Vaqif, Qurban Hüseynov, Cavid Şərifov, Tele Səhər.